Salam əziz və hörmətli izləyicilər. Hər kəs xoş gördük. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz keçi sürüsü satılır. Opş 61 başdır. Onun 41 başı erkəkdir. Yerdə qalanı 20 başı dişidir. Gördüyünüz kimi, buyurub baxa bilərsiniz. Kom satılır. 110 manata deyilir. Real alıcı olsa, qiymətdə razılaşmaq olar. Yəni aşağı yerdə var. Gördüyünüz bu keçilər hal-hazırda Sabirabad rayonundadır. Buyurun, baxın, dəyərli izləyicilər. Opş 61 başdı, qiyməti 110 manatdan deyilir, aşağı yeri var, hər kəsə öncədən təşəkkürlər.